Naxçıvan Muxtar Respublikasında belə möhtəşəm karate üzrə beynəlxalq turnir ilk dəfə idi keçirilirdi. Fürsətdən istifadə edib bütün karate aləminə, başda Milli Karate Federasiyasının rəhbəri Yaşar Bəşirov olmaqla onun bütün komandasına minnətdarlığımı bildirmək istəyirəm ki, həqiqətən əmək sərf elədilər, səy göstərdilər belə bir yarışa. Naxçıvan Muxtar Respublikasında da sözün əsl mənasında bayram abu havası yaşanırdı. Həm də qeyd etmək lazımdır ki, karate olimpiya idman növünə salındıqdan sonra ilk dəfə idi ki, Naxçıvanda beynəlxalq turnir keçirilirdi. Belə bir möhtəşəm bir yarış keçirilirdi. Arz edirəm ki, bu yarış davamlı olsun, Muxtar Respublikamızda hər il keçirilsin və bundan bizim idmançılar da səmərəli istifadə edib, gələcəkdə beynəlxalq yarışlarda, digər ölkələrdə Azərbaycanımızı, o cümlədən Naxçıvanımızı təmsil etsinlər. Fürsətdən istifadə edib, Naxçıvan Muxtar Respublikası Karatedo Federasiyasının sədri cənab Fazil Ələkbərova bizlərə göstərdiyi qayğıya görə, yaratdığı şəraitə görə minnətdarlığımı bildirirəm. O cümlədən Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri cənab Azad Cabarova öz minnətdarlığımı bildirirəm ki, bizim üçün bu şəraiti yaradıb. Biz də idmançılar kimi söz veririk ki, onların ümidlərini doğruldacaq. Gələcək yarışlarda Muxtar Respublikamızı layiqincə təmsil edəcəyik.